Məlun oğlu, məlun. Malımı gidin, canımı çürütdün. Bir xoş gün görmədim sənin üzündən. İndi də üstümə arvad alırsan, hə? Qurmuşsan. Ay, Dödəm, çoxlu mal dövlət gətirmişsən, biraz da şaxlan üstünə. Amandır. Nədir? Yoxsa gərək sənlə məsləhət eləyəydin. Evlənəyim, evlənməyim, hə? Vay. Amma bax, boşa məni. Boşa! Özü deyir bana. Çoxacaq. Bax, bu yaxşı sözdür. Elə günü sabah səni boşaram. Yox. Onda bilərsən, məni təngə gətirmək necə olur. Səhər gedirəm şəhərə. Getmə, amandır. Qazının yanına.